Hər vaxtınız xeyir olsun, sevimli tamaşaçılarımız. Ən son xəbərləri, atmacalı sözləri, savaş və barışları olan şov biznes aləmindən ən maraqlı süjetlərlə evinizə qonaq gəlmişik. Odur ki, yerinizi rahatlayın. Kristina Xəzinyasının baş sponsorluğu və Buga Mebel Mərkəzinin sponsorluğu ilə Star Life-ı izləyin. Başladıq. Elariz Məmmədoğlu yeni mahnısını ekskluziv olaraq Star Life-a təqdim elədi. Amma mahnı xəbəri qaldı bir yana, arasında incili olan müğənni ilə gözlənilmədən üz-üzə gəldi. Müğənni Elariz Məmmədoğlu yeni mahnısını ekskluziv təqdim eləmək üçün Star Life-ı səs yazma studiyasına dəvət elədi. Elə təzəcə gəlmişdi ki, arxamızca studiyaya kim gəlsə yaxşıdır. Xatun, görün Elariz onu necə qarşıladı. Qonağım, nə bağlalı. Mən rı deyəmirəm bəy. Dirşavacımın rı deyirsən. Qonağım, bağlalı. Mən rı deyəmirəm bəy. Hə, xatun, Elariz səndən hirsini çıxdı. İndi de görək, niyə Elarizi elə parodiya eləmisən ki, səndən inciyib? Valla, bax, mən Elarizi parodiya eləyə bilmirdim. O şeylər nədir bu, paradislər ki eləyirdilər ha, onlardan götürmüşəm onları. Onlar ki, biraz orasın burasın əyib eləyirdilər ha, mən də o elə eləmişəm. Loxalı bağlalı, divalalı dolalı, apşilon torpağı odlalı diyalı. Bu həmişə sənə bu şəhərdə də parodi eləyiblər. Mən icazə vermişəm başqalarına yox, bir müşriqə icazə vermişəm, bir vadoya. Çünki onlar bacarırlar, onlar bacarırlar, qalanlar eləyə bilmirlər, ona görə dayı bundan sonra... Yox, icazı, icazı deyəndə ki, parodiyadır. Bizi bilirlər, axı, bilsinizcə, xatun düz dedik. Bir var ki, məni parodiya eləsinlər, mənim də xoşuma gələr, özü düzgün eləsinlər. Bir də var ki, kimsə məni parodiya eləyib, onu parodiya eləyirlər. Həmən o parodiya eləmişdir. Ona görə xoşuma gəlmir. Üzürlə hesab elə, yəni ki, sənə xətir, insandır da qəlbinə niyə deyim ki? Yox, doğrudan. Demə, elə ifaçılar var ki, özləri xatundan onları parodiya eləməyini istəyirlər. Məsəl üçün, yeganə mənə deyir ki, xatun mənə parodiya elə. Mən ondan bir-iki dənə eləyirdim də, o bir dənə mahnısı var. Ay, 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 bu başıma gələnlər. Məsəl üçün, bunu elə. Amma çox, la püxtələşdirməmişəm də, bir dənə müğənni gəlib Quran haqqıda. Xatun, nə qəşən parodiya eləyirsən? Deyirəm ki, hə, sənə canı yanmasın. Mənə də parodiya elədə, mən də belə baxdım. Gəldim, oturdum maşında, dedim, bu ömrü boyu bir müğənnin elə özü parodiya eləyə eləyə oxuyur. Mən buna elə gedib orijinalı parodiya eləyərəm də. Doğrudan da elə müğənnilər var ki, ömür boyu başqasını təqlid eləyiblər. Oxumağı ilə təqlid eləyib. Yəni, Eyyub Yaqubovu çox adam təqlid eləyir. Zeynəb Xanlarovan çox adam təqlid eləyir. Bəli, bəli, yəni ona görə röyanı özünü... Hətta kişilər özlərini röya kimi, röyanın hərəkətləri var. Bir dənə kişi müğənnisi var, mən biləm 100%, onun hərəkətlərini eləyir. Belə-belə şeylər eləyir. Xatunun işi bostanlara daş atmaqla bitmir. O hələ Flora Kərimovanın mahnısına da göz dikibmiş. Flora xanımın mahnısı var. Bir it olsa gəlib qapar məni. O mahnı Flora xanım yaradıb. Yaradıb da, yox, ondan qabaq da deyirdim də, yəni ki, mahnı gözəldir. Yer üzündə bir it varsa gəlib tapıb qapar məni. Həmin nəfərə bir dərd olsa hökmən gəlib tapar məni. Flora xanım mənə təzə-təzə qayıtdı ki, ey vəfasız, ged oxu Oktayağı. Gözümə görünməsən daha, ey vəfasız. Getmə döndün daha, ey vəfasız. Sözümdə varam, bağışlamaram, ey vəfasız yar səni daha. Get uzaq ol, sənin olsun bu yollar. Getdir ağ ol. Bu, Flora xamın, yəni səs elə oxuyub, mən də ona qulaq asmışdım, elə oxuyurdum. Hatəm deyir ki, daha Flora xam kim oxuma, özün kim oxuyur. Yaxşı, qurban olum, sağ olun. Sağ olay xatun, sağ ol. Hə, biz isə keçək Elarizin yeni mahnısına. Müğənni qədim Kınıfır adlı türkünü ifa eləyib. Mən Türkiyədə bir advokat dostum var. Ümumiyyətlə, çox dostlarım var, onlardan birini deyirəm. Bu mahnı mənə göndərdi ki, sən səsinə uyğun olar bu mahnı, sən bu mahnı yaxşı oxuyarsan. Çünki mən Türkiyədə düğünlərdə olmuşam, toylarda, banketlərdə, ad günlərində, doğum günlərində olmuşam.
oxumuşam. Yəni onlar bilirlər ki, mən türk mənalarla oxuyuram. Əvvəl qulaq asdım, nəsə mənə biraz bir balaca yad gəldi. Çünki mən türkü oxumamışdım. Türk estradasından mahnılar oxumuşdum. Amma məhz folklordan türkü oxumamışdım. Əvvəlcə diktofona səsimi yazıb göndərdim. Mənə xəbər gəldi ki, bu səhərə canına qulaq asır. Yan uzaqda gözüm görünməz gülüm aman, uzatıram əlim yetməz. Yar uzaqda gözüm görünməz gülüm aman, uzatıram əlim yetməz. Hasretini çəkdiyimə sözlərim çox, çox, çox dilimi dönməz. Sonra qərar aldım Hatəm Nəbiyoğlu'nun ki, bəs bu mahnını biz yazaq. Arzu Abbasova sağ olsun bu mahnı aranjman etdi, minusunu yan düzəltdi. Sonra biz Hatəm Nəbiyoğlu ilə bu mahnını yazdıq, bax bugün. Hatəm Nəbiyoğlu Elarizi ağız dolusu təriflədi. Bir çox müğənnilərimizdən fərqli olaraq dediyim kimi, Elariz öz işinə çox məsuliyyətli yanaşan insandır. Yəni, studiya gəldikdə o sözləri əzbər bilməlidir mütləq, əzbər bilir sözləri. Hansı notdan oxuyacaq, nə deyəcək fikrin tam hazırlıqlı gəlir ki, studiyada o öz işini görsün. Bəziləri başa məsələ gəlir ki, gəh sözü yadımdan çıxdı, gəh nə bilim not yadımdan çıxdı, şot yadımdan çıxdı, belə şeylər olur. O da dinləyici də onu qəbul eləmir, o suniliyi qəbul eləmir. Yəni, işə profesional yanaşdıqda dinləyici onu mütləq qəbul eləyir. O əziyyəti, o alın tərini dinləyici mütləq qəbul eləyir. Hasretini çəkdim aman sözlərim çox, çox, çox dilimi dönməz. Bəs sizcə tamaşaçılar bu mahnını necə qarşılayacaq? Tamaşaçıları valla düzdür, qınamıram. Çünki birdən-birə başqa bir janrda, başqa bir üslubda türk folklorundan olan bir mahnını qəbul eləmək çətin olar. Çətin olar. Amma yəni mən bu mahnını Türkiyəyə göndərmişəm. Onlar artıq bu mahnı mənim ifamda bəyəniblər. Qınıfır bədrəng olur, aşqa düşəndən gülür. Karanfil bədrəng olur, aşqa düşəndən gülür. İstərəm başıya gələ, ah bir gələ, vah bir gələ. Görəsən mənə gülür. İstərəm başıya gələ, ah bir gələ. Yeni mahnınız mübarək. Həmişə hər şeyə bir başqa yanaşma tərzi olan Rəhim Rəhimli bu dəfə də çox maraqlı açıqlamaları ilə ekranlarınıza gələcək. Müğənnidən haqqında gəzən söz söhbətləri də xəbər aldıq. Rəhim Rəhimlidən sərt tənqid. Sən fikir vermirsən, başın yoxdur mu sənin? Rəhim doğurdan mı ailəlidir? Vay! Açıq etiraf edeyim ki... Sözü hər zaman üzə deyən, şov biznesin parlayan ulduzu Rəhim Rəhimli ötən həftə Tərk Diyar klipini təqdim elədi. Yar, tərk diyar, yollarında indi qəlbim, sanki buz oldu, daş oldu, öfkələndi. Bunun ardınca isə bəzi həmkarlarının mahnı seçimini qınadı. İfaçı bir mahnını boşuna oxumamalıdır. Müğənni, bizim bəzən sənətçilərimiz boşuna oxuyurlar. Mən ərdən sual verirəm özüm-özümə ki, ya müğənni, ya kollega, sən bu mahnını ifa edirsən, sən görmürsən ki, bu mahnının melodiyası yoxdur, bu mahnının sözləri boşdur, bu mahnının aranjmanı puçdur. Sən fikir vermirsən, başın yoxdur mu sənin? Sənin sluxun yoxdur mu? Sənin bir dost çevirən yoxdur mu? 5 nəfər sənə demirmi ki, sən bu mahnıya xərç çəkirsən, sən bu mahnıya aranjmanına, klipinə xərç çəkirsən, sən bu mahnını çıxardırsan, estafeti verirsən, amma mahnı sevilmir. Bəs düşünmürsən ki, bəs mən bu qədər xərç çəkdim. Mən hər zaman öz mahnılarıma kommersiya cəhətdən yaxınlaşmışam. Mən bir gəncə də istər populyar bir müğənniyə də mahnı yazanda deyirəm ki, inşallah bunun xeyrini görəcəksən. Çünki biz elə bir zamanda yaşayırıq ki, kommersiya zamanında yaşayırıq. Biz artıq bir kommersiya zamanında yaşayırıq. Saatımız, dəqiqələrimiz puldur bizim.
qızıldır. Hər dəqiqəsi qızıl olan Rəhim bəy, həmkarlarınız telelayihələr hazırladığı bir vaxtda sizin təcrübəniz ola-ola kənarda dayanmısınız. Gözümü 12 yaşında artıq televiziyada açdım. Mən 12 yaşım olanda, mənim uşaq xorunun solisti olanda bir gün Azərbaycan radiosuna Mina xanım almaslı gəlir və Azərbaycan xor haqqında, mənim uşaq xoru haqqında bir proqram hazırlayır. Mina xanımın görünür ki, səs tembrim bəyənir və məni radioya dəvət edirlər. O zaman da Göy Quşağı informasiya proqramı var idi və həmin proqramda bir aparıcı lazım olur. Gənc bir aparıcı, gənc bir səs və məni dəvət edirlər. Səs tembrimi bəyəndikdən sonra illər boyu mən o radio proqramının aparıcısı oluram. Və illər keçəndən sonra təkrar mənim Azərbaycanın ikinci qayıdışım olandan sonra, təkrar bu layihələr olandan sonra açığın sizə deyim ki, biraz televiziyadan usandım. Mən bir talk show proqramının aparıcısı ola bilmərəm. Etiraf edirəm. Mən bir acılı bir həyat hekayəsinin mövzusu olan bir proqramın aparıcısı ola bilmərəm. Mənə yalnız və yalnız şov xarakterli bir proqram yaraşar. Və şov xarakterli proqramda da dəvət etdiyim sənətçilər, dəvət etdiyim müğənnilər o qarşılığı mənə vermədilər. Sanki gəldikləri proqrama hörmət qoymurlar. Sanki getdikləri proqrama baxmırlar. Necə proqram olurlarsa olsun, elə yetər ki, mən bu proqrama görsənim. Hər mövsüm mənə təkliflər gəlir. Sadəcə olaraq bəyəndiyim layihə olmur. Bəyəndiyim, istədiyim layihəni mən ala bilmirəm, tapa bilmirəm. Və ona görə qərar verdim ki, bu mövsümdə, bu televiziya mövsümündə inşallah bu layihəni görünür ki, özüm çizəcəm. Bu layihəni özüm çalışacağım və həftəlik, yəni həftə içi də olmasa, həftədə bir dəfə, iki dəfə də olsun, yəni televiziyada görsənəcəm, sağlıq olsun ki, mən fikirlərimi, istəklərimi, arzularımı dilə gətirə bilim. Yenidən aparıcı kimi görəcəyimiz Rəhim Rəhimlidən qulağımıza gəlib çatan şayəni də xəbər alaq. Rəhim bəy, deyilənə görə Gürcüstanda ailəniz var. Vay! Mən sadəcə olaraq işimlə ilgili gedirəm, işimlə əlaqədar gedirəm ora. Hər həftə həmən-həmən mənim Tbilisi şəhərində olmam lazımdır. Çünki mənim bundan sonra səhnə fəaliyyətimdə, performansımda geyimimdən tutmuş, ta oxunuşma kimi hər bir şey onlara aiddir. Kontrakt belə imzalanıb və ona görə mənim iki həftədən bir ən azı orada olmam lazımdır. O ki, qaldı orada bir sevgilim, orada bir ailəmin olmağı. Yo, etiraf edirəm ki, bu yalandır, elə bir şey olmaz. Mən isə bir sözlük deyim, mən gözəlliyə çox üstünlük görən bir insanam. Ümumiyyətlə, hər şeyin gözəlini seçərəm, hər şeyin yaxşısını sevərəm. Əgər mövzu bu mövzudursa, açıq etiraf edeyim ki, Azərbaycan xanımları, Azərbaycan gözəlləri qat-qat qəşəngdir Gürcü qızlarından. Ona görə, əgər belə bir şey olacaqsa, mütləq Azərbaycan xanım olacaq. Hə, o zaman inşallah deyək. Hələlik isə qol çırmalıyıb, yaradıcılıqla məşğul olan Rəhim Rəhimliyə uğurlar diləyək. Görək ulduzun növbəti işi nə olacaq? Bəlkə elə xalq artistləri Faiq Ağayev və Aygün Kazımovaya duet hədiyyəsi olacaq. Elza Seyidcahan və ardınca Nadir Qafarzadə də bu şəhərdə heyətindən incidiyindən yəqin ki, xəbəriniz var. Müğənni ilə görüşüb bu məsələyə aydınlıq gətirməyini rica etdik. Axı, Nadir incən oğlanlardan deyil. Nadir Qafarzadə danışdı, nə danışdı? Eləmişəm, əcəb eləmişəm. Deyir, uman yerdən küsərlər. Mən gic olmamışam ki, durum gedib. Düşmanlar sevindi. Mən hiç inanmıram ki, Nadir kimi Azərbaycanda oğlan var. Pardon, sen adın neydi? Sorry, qəlbinə dəydi, mən nə etmişdim sənə, mənim günahım nəydi? Son günlərdə müğənni Nadir Qafarzadəni gündəmə gətirən bir məsələni məşhurun özündən xəbər aldıq. Bizim eşitdiyimizə görə son zamanlar bu şəhərdən uşaqlarından incimisiniz, hətta onların konsertlərini yarımçıq tərk eləmisiniz. Doğru xəbərdimi? Mən ümumiyyətlə çox gec nadir hallarda incirəm, amma bax, görürsünüz, onlar nə qədər, onlar mən onları çox istəyirəm ki, xətirlərini çox istəyirəm ki, onların və onlardan danışanda məni qəhər bürdü. Yəni ki, başqa insanlardan danışsaydım, mən vecim olmaz. Yəni, mən eləmişəm, əcəb eləmişəm. Amma bu sözü onlara görə demirəm. Çünki onların xətirini çox istəyirəm.